Məcburi məzuniyyətlə bağlı əmək məcəlləsinə dəyişiklik layihəsi təklif olunub. Bunu əmək müfəttişliyi xidmətinin rəisi Fuat Heydarov sosial saatda deyib. Onun sözlərinə görə hazırda məzuniyyətlə bağlı məcburilik yoxdur. Bəzən işə götürənlər müraciət edir ki, mən məzuniyyətə göndərmək istəyirəm, amma işçi bunu qəbul eləmir. Biz bu problemin də aradan qaldırması ilə bağlı hal-hazırda bayaq qeyd elədiyim əmək məcəlləsinə dəyişiklik edilməsi layihəsində də bununla bağlı bəzi müddəalar mövcuddur. Artıq bu hallarda, bəzi hallarda işçilərin məcburi məzuniyyətə göndərilməsi halları müəyyən ediləcək. Növbəti dəyişikliklər də olacaq ki, kimsə bu haldan sui-istifadə edə bilməsin. Məzuniyyətdən tərəflərin qarşılıqlı razılığı ilə verilir. Əgər məzuniyyət yoxdursa, verilmirsə, burada məzuniyyətin digər iş ilinə və yaxud da təqvim ilinə keçilməsi nəzərdə tutulur. Bununla bağlı işçi müraciət edir, işə götürən də razısa növbəti ilə keçirilir. Və üçüncü bir hal odur ki, məzuniyyətdən istənilən saatdan istifadə etmədikdə onun kompensasiyanın ödənilməsi nəzərdə tutulur.